Sponsor: Baku City Hospital. Sponsor: Uzman ürək damar cərrahı Arzu Vahidoğlu. Qadınlar arasında ən çox rast gəlinən onkoloji xəstəliklərdən biri süd vəzi xərçəngidir. Lakin vaxtında edilən müayinə ilə bu xərçəngin ölümündən xilas olmaq mümkündür. Bunun üçün ildə bir dəfə mamografiya müayinəsindən keçmək tövsiyə olunur. City Hospital-ın mamografiya şöbəsinin sponsorluğu ilə can sağlığı verilişinə baxırsınız. Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Real TV və Səhiyyə Televiziyasının birgə layihəsi olan Can Sağlığı Verilişi efirdədir. Bugün biz göz xəstəlikləri və göz əməliyyatları haqqında söhbət aparacağıq. Qonağımız Baku City Hospitalın həkimi, cərrah-oftalmoloq Leyda Kazımovadır. Xoş gəlibsiz, doktor. Salam, təşəkkür edirəm. Və söhbətə keçməzdən öncə bir elanı diqqətinizə çatdırmaq istəyirik. Ayaqlarınızda ağrı, şişkinlik, varikoz genişlənmə varsa, ağrısız, kəsiksiz, qansız lazer üsulu ilə uzman ürək damar cərrahı Arzu Vahidoğlu tərəfindən icbari tibbi sığorta ilə Baku City Hospitalda əməliyyat oluna bilərsiniz. Həkimlə əlaqə saxlamaq üçün 050 742 22 33 nömrəsinə zəng etmək olar. Baku City Hospitalda uroloq-androloq Mir Hikmət Qiyasov tərəfindən icbari tibbi sığorta ilə böyrək daşı əməliyyatları tamamilə ödənişsiz icra olunur. Həkimlə əlaqə saxlamaq üçün 050 662 69 92 nömrəsinə zəng edə bilərsiniz. Gastroenterolog-hepatoloq Türkan Alyarova Baku City Hospitalda qastritlər, refluks xəstəliyi, köp, həzimsizlik, mədə və 12 barmaq bağırsaq xoraları, virus hepatitləri, babasil düyünləri, qıcıqlanmış bağırsaq sindromu da daxil olmaqla bir sıra xəstəliklərin müalicəsi ilə məşğul olur. Həkimlə əlaqə saxlamaq üçün 055 242 1542 nömrəsinə zəng edə bilərsiniz. Doktor, bir sıra xəstəliklər var ki, fəsildən fəsilə dəyişə bilir. Yəni, rast gəlinmə tezliyi daha çox olur. Maraqlıdır, sırf yay fəslində daha çox artan göz xəstəlikləri varmı? Yay fəslində daha çox artan xəstəliklərdən mütləq qeyd etdiyim kataraktdır. Mirvarisu. Çünki onun əsas səbəblərindən, yaranma səbəblərindən biri də günəşdir. İnsanlar özləri bilmədən günəşə çox baxırlar. Günəşin təsiri də gözün bütün qatlarına mənfi təsir edir. Ən çox da zədələyir gözün billurunu. Gözün billuru şəffaf olmalıdır. Gözün billuru işıq keçirtməlidir. Amma yaşla əlaqədar, şəkərlə əlaqədar, orqanizmdə olan bəzi xəstəliklərlə əlaqədar onun tamlığı, onun orqanikası, onun içində olan o protein fraksiyası, protein tərkibi tamamilə pozulur və əlbəttə ki, günəşin əks təsiri də bu qocalmanı daha da sürətləndirir və pasientlərdə vaxtından tez kataraktanın yaranması müşahidə olunur. Doktor, uşaqlara da eynən bu cür təsir göstərir? Körpələrdə biz kataraktanın daha çox anadan gəlmə görürük. Çox təəssüf, ana bətnində, hamiləlik dövründə torç infeksiyaların, keçirtilən infeksiyaların, qızılça, məxmərək adı bildiyimiz qrip belə buna bir səbəb ola bilər və körpələr iki tərəfli, bəzən bir tərəfli mirvari suyla kataraktayla doğulurlar. Bəs günəş şüaları böyüklərə zərər verdiyi kimi uşaqların gözünə də zərərdir, doktor, onu qeyd etmək istəyirəm. Günəş şüaları uşaqlara da zərərlidir, amma uşaq orqanizmi bu toksik təsirə, mənfi təsirin qarşısını almağa... Doktor, uşaqlardan danışdığınız an üzünüzdə bir təbəssüm yaranır hər zaman. Uşaqlar çox məsumdurlar, uşaqlar bizim gələcəyimizdir, uşaqlar bu dünyada yaşayan və yerdə yeriyən bir mələklərdir. Ona görə də hər zaman onlar haqqında danışdığınız zaman üzünüzdə bir təbəssüm yaranır. Doktor, çox maraqlıdır. Gözümüzü bəs necə qoruya bilərik? Sadəcə çıxış yolu, bizi qoruyacaq tək silah günəş eynəkləridir mi? Bəzi valideynlər indi yay fəslidir, hamı çimərlikdədir. Müşahidə edə bilərsiniz ki, artıq Azərbaycanda da ağ dərili uşaqlar, bəyaz dərili uşaqları valideynlər qoruyurlar, onlara bağlı çimərliklər taxırlar, geyindirirlər. Bu doğrudur, çünki dəri nə qədər ağdırsa, o qədər günəşdən qorunmalıdır. Ağ pigmentin az olmağı deməkdir və günəşə daha çox həssas olmaq deməkdir. Amma biz yalnız dərimizi qorumalı deyilik. Gözü də o cür qorumaq lazımdır. Uşaqlarınız
sarışındırsa, dərləri bəyazdırsa, onların gözləri mütləq olaraq açıq rəngdə olur. Onların gözlərini yayda günəş eynəyi ilə qorumaq lazımdır günəşdən. Mütləq eynək taxmalıdırlar. Gözlərində o gözlükləri olsun. Nəyə görə? Uşaqlarımız bəzən deyirlər, çölə çıxmaq istəmirəm, günəşə getmək istəmirəm, dənizdə dolmaq istəmirəm. Valideyn soruşmur, niyə? Günəşə baxmaq ona çox əzab verir, əziyyət verir. Hətta bəzən işıqlı otaq onunla rahat edir. Ona görə uşaqlarımıza diqqətli olaq, günəş eynəkləri gözlərində olsun yayda. Doktor, gözümüzün rəngi nə ilə bağlıdır və rəngli gözlər daha çox mu zərərə məruz qalırlar? Gözün içində olan melanin pigmentin sayından, həcmindən asılıdır. Nə qədər çoxdurdu, o qədər də insanın gözü daha tünt rəngdədir. Bu, yaxşı və ya pis bir mənaya gəlmir. Bəzən açıq gözlər daha gözəl sayılırlar. Bəli. Bəli, amma bu onun yaşadığı mühitə uyğun, yaşadığı iqlimə uyğun o cür yaranıb, doğulub, əlbəttə ki, irsi bir informasiya daşımaqla. Amma hər zaman mı Afrikada doğulan insan Afrikada yaşayır? Yox, insanlar bəzən işlərinə görə, təhsillərinə görə ölkələri dəyişirlər, iqlimləri dəyişirlər. Daha şimalda yaşayan insanlar canıb ölkələrdə yaşamağa məruzdurlar, məcburdurlar və orada olan iqlimdən əziyyət çəkirlər. Artıq günəşdən, Bakıda yaşayanlar artıq küləkdən, bəzən qışı sevən insan qış heç belə görmür. Bizim ölkəmizdə qış demək olar ki, yoxdur, o sərt, qarlı qışı yoxdur. Payız yazda sıradan çıxır. Bəli, amma onun da müsbət təsiri var, olmalıdır, temperatur düşməlidir, bəzi mikroblar məhz bu temperaturda məhv olurlar. Hava yenilənməlidir. Bu cür problemlər olduğu zaman, əlbəttə ki, gözlərdə bir çox infeksiyon və virus mənşəli xəstəliklərində sayı kifayət qədər olur. Çox maraqlıdır, doktor. Deyək ki, yaşıl gözlər var, qonur gözlər var, ala gözlər var, mavi gözlər var. Rəngli gözlər üçün ən uyğun mühit coğrafiya haradır? Rəngli gözlər deyəndə getra xamiyan deyirsiniz. Bir gözdə bir neçə rəng də hətta olur. Bəli, hətta elə də olur. Onlar üçün hansısa bir xüsusi bir iqlim yoxdur əlbəttə. Hər insanın özünə uyğun, sağlamlığına uyğun, somatik durumuna uyğun bir klimikterik bir sahəsi var. Bəli, yalnız orada özünü daha yaxşı hiss edə bilər. İnsan bunu bilməlidir və qarşısını almaq üçün daha öncə dediyim kimi günəşdən qorunmaq üçün bağlı geyimlər istifadə etməlidir. Hətta çimərliyə daxil olanda belə gözlərində mütləq günəş eynəyi olmalıdır. Allergi konyuktivitin qarşısını almaq üçün və dənizdən gözə düşə biləcək hər hansı bir infeksiya, bakteriyanın qarşısını almaq üçün gözdə mütləq eynək olmalıdır. Su eynəyindən söhbət gedir. Gözdə hər hansı bir damla istifadə olunursa, mütləq hətta istirahətdə onlar istifadə olunmalıdır. Qəti olaraq başqa ölkəyə gedirəm, təxirə salın, bu damlaları istifadə etməyim. Bunu etmək olmaz. Və gözə nəsə düşübsə, mütləq bol-bol su ilə, adi su ilə 20 dəqiqə ərzində yumaq lazımdır. Yox, amma gözünüzdə kontakt linza varsa, günəş eynəyi yox, eynək yox, optik eynək yox, kontakt linza istifadə edirsinizsə, mütləq dənizə, hovuza daxil olarkən onları çıxartmaq lazımdır. Doktor, düzdür ki, qara göz yoxdur. Bu qədər mahnılar bəstənilir, şeirlər yazılır qara gözlərə. Bəli, tünt tam qara rəng adı ilə, ismi adı ilə elə bir gözlər yoxdur. Axı, doktor, misal üçün sizin gözünüz qara gözdür, elə görürük. Gözlərim rəsmi olaraq tünt qəhvəyə yazılır, rəng bu cür gedir. Bütün qara gözləri daha çox işığa çevirsəniz və işığın o yansıyan işıqda görsəniz, görərsiniz ki, deyil. Maraqlıdır, niyə qara göz olmur ki, doktor? Qara gözün pigmenti o qədər çox olmalıdır ki, o qara olsun. Bəzən yanıma gətirən körpələrin gözləri bizdə olanda çoxumuzun gözləri daha açıq rəngdə olur. Getdikcə o pigmentin inkişafı və toplanması icra olunur. Valideynlər çox sevinirlər açıq gözlü bir övladlarında olmağına. Bu cür qalacaq deyə sualına müraciət edirlər. Amma çox vaxt əlbəttə ki, genetikada, nənə-babada, ata-anada bu varsa, özünü bir üzə verir və bütün ömür boyu sirayət edir. Qara gözləri heç kim həvəslənmirsi kimi, heç kim demir ki, gözləri
qaradırmı? Əsas gözlər sağlam olsun. Bəli. Əsas biz gözlər gözəllik görsün. Biz göz həkimləri insanlara baxanda, onların gözlərindən baxanda əsl onların gözlərinin gözəlliyini müşahidə etmirik. Diqqətlə onlarla danışanda belə gözlərin özünə, formasına, göz yarığına, alt üst qapağın sağlam olmasına, içəri daxilə doğru çevrilməməsinə, yaş kanalının normal fəaliyyətinə, normal fəaliyyət olmayanda gözün içində yaş toplanır, yaşarma olur, o yoxdur mu? İnsan normal bizi fiksə edib, mən də ona baxdığım kimi, o da mənim gözümə tam mərkəzinə baxırmı, bir göz qaçmırmı, çəplik bucağı yoxdurmu? Bunlara diqqət edirsiniz. Yəni, bunlara diqqət edirik. Biz əsla gözün içində hər hansı bir xal, törəmə, xoşxəstəli olsa belə varmı? Bunu müşahidə edirik. İnsanlar başqa cür bunu qiymətləndirə bilər, amma bizim üçün də bizim müşahidə obyektimiz, bizim təcrübə obyektimiz əlbəttə ki, gözdür. Doktor, olurmu ki, sadəcə söhbət edirsiniz, söhbət əsnasında yenə, belə deyək də, həm söhbətinizin gözlərinə baxırsınız, ürəyinizdə bir müayinə başlayır? Çox vaxt. Çox vaxt. Və gördüyünüz zaman hər hansı bir narahatçılığı siz gördüyünüz, siz etdiyiniz zaman deyirsinizmi ki, bəlkə göz müayinəsindən keçəsiniz? Bilirsiniz, bəlkə etik qaydalarına uyğun deyil və insan o deontoloji etik qaydalarına çox riayət etməlidir. Amma çox səmimi olduğumdan irəli, mən bəzən parkda belə uşaqları, çəp gözləri olan uşaqların valideynlər belə yaxınlaşıb deyirəm ki, müayinədən keçibmi, gözlərində problem var, bilirsinizmi bu haqda? Çalışan bunu mülayim deyəm, çünki bəzən ilk dəfə bu haqda eşidirlər. Amma reaksiyaları fərqli olur, müxtəlif olur. Elə o soruşmaq istirdim, necə qarşılıyor? Müxtəlif olur reaksiyaları, bəzən çox körpə uşaqları belə hər hansı prosesi mən artıq izləyib deyəndə, bu deyil, nevroloji hansısa müalicədən sonra keçəcək, atasında da bu cür idi. Bir çox olar olmaz bəhanələr gətirirlər və bu zaman insan anlayır ki, bu an onlar bu informasiyaya hazır deyillər. Amma nə yaxşı ki, mən dedim, bəli, günün hansısa bir saatında mənim o kəlməmi bir də xatırlayıb, bir də düşünəcəklər. Doktor, mən istəyərdim ki, Bakus City Hospitalda həyata keçirilən icbari tibbi siğorta ilə həyata keçirilən əməliyyatlar haqqında da məlumat verərdiniz tamaşaçılarımıza. Hansı əməliyyatlarla sizə müraciət edə bilərlər? Məhz icbari tibbi siğortanın xətti ilə. Bakus City Hospital xəstəxanasında, hospitalda bütün növ əməliyyatlar və müayinələr icbari tibbi siğortanın köməyi ilə xalqına, vətəndaşlarına təqdim etdiyi xidmət zərfində bir çox müayinələr və əməliyyatlar tamamilə pulsuzdur. Pasientlər üçün bu mümkündür. Burada həm nefrologiya aid deyirəm, damar patologiyası xəstələrdə çox olur, travmatoloji patologiyalar. Nə gözəl və bizə də yansıyan bir hissəsi var ki, oftalmoloji bütün müayinələr və əməliyyatlar da bura daxildir. Sadəcə kosmetik əməliyyatlar çıxmaq şərti ilə, bu da çox az bir əməliyyatları saydı. Bir çox müayinələr, gözün tomografiyası, gözün ultrasəs müayinəsi və əməliyyatlar, katarakt əməliyyatı və bir çox əməliyyatlar bura daxildir. Gözün içinə inyeksiyalar, şəkərli xəstələr bundan çox əziyyət çəkir, şəkərli xəstələr üçün lazer əməliyyatları, onlar hamısı xəstələr üçün tamamilə pulsuz. Doktor, deyək ki, bizi izləyən tamaşaçılarımızdan kimsə bölgələrdə yaşayır, Qazaxda yaşayır, Tovuzda yaşayır, Şəmkirdə yaşayır. Onlar da Bakı City Hospitalı gəlib icbari tibbi siğortanın xətti ilə bu əməliyyatları pulsuz etdirə bilərlərmi? Əlbəttə etdirə bilərlər. Onlar yaşadıqları əraziyə uyğun müraciət ediləsinlər tibb məntəqələrinə və oradan göndəriş alaraq Baku City Hospitala buyurub gələ bilərlər. Hər zaman onları gözləyirik. Ən yüksək səviyyədə bütün tibb xidmətlərini təqdim etməyə hazırıq. Doktor, deyir ki, əgər bir nəfər bölgədən katarakt əməliyyatı üçün müraciət edirsə, xəstəxanada yatma müddəti nə qədərdir? Xüsusən əgər bölgədə yaşayan bir pasient isə Bakıda da qalmağa yeri yoxdursa, onları ən çox bu sual düşündürür ki, neçə gün xəstəxanada qalacam və xəstəxanadan çıxıb birbaşa rayona, deyək ki, 5-6 saatlıq bir yolu gedə bilərəmmi? Rayondan, bölgələrimizdən bizə müraciət edirlər. Göz əməliyyatlarından sonra qalmağa ehtiyac yoxdur. Əməliyyat sırası çox kiçik bir müddət aparır. Əməliyyata hazırlıq, əməliyyat bir neçə saat apara bilər. Amma həmən gün əlbəttə ki, öz şəhərlərindən qayıda bilərlər.
Başqa ölkədən gəliblərsə və katarakt əməliyyatı icra olunubsa, bir neçə gün Bakıda gözləməyə ehtiyac var. Amma göz dibi əməliyyatları icra olunubsa, gözdə yırtıq, qopma kimi fəsadlar varsa, onlara təyyarəyə minməmək kimi belə bir qorxusu var. Çünki təyyarədə təzyiq fərqi var və torpaq qışanı bu bir də qoparda bilər və göz dibində bəzi fəsadlar yarada bilər. Bu məqsədlə bir neçə gün gözləmək məsləhət gördük. Doktor, bizə bölgələrdən yazan izləyicilərimiz adətən bu sualı verirlər ki, deyək ki, mən Bakıya gəldim, misal üçün, Baku City Hospitalda bir əməliyyat olundum, get-gələ salmayacaq ki, cərrahlar, yəni növbəti dəfə 2 aydan sonra gəl, 1 aydan sonra gəl deməyəcəklər ki, çünki bizə o uzaq məsafəni gedib gəlmək çətin gəlir. Bəzən sırf ona görə müraciət etmək istəməyənlər olur. Bugün əməliyyat olunursa, pasiyent mütləq bugün də evinə buraxılır. Amma bu göz əməliyyatına. Göz əməliyyat. Amma sabah gəlmək arzusu ilə, çünki pasiyent sabah gəlməlidir, gözünü biz açmalıyıq. Gözündə bütün prosesin tam 100% yaxşı etdiyimizə biz də əmin olmalıyıq. Çünki pasiyent evə gedib, gözünün içində yad cisim var, lens yerini dəyişə bilər. Bunun hamısını inkar etməliyik. Və hər bir şey yaxşıdırsa, damlaları yazılır, təyinatı verilir, evə buraxılır. Və 1-2 aydan sonra çağırmağımız pasiyentləri bezdirməməlidir. Onlar sevinməlidir ki, həkim narahat olur. Həkim xaricdən, əlbəttə, həkim xaricdən gəlib əməliyyat edib çıxıb getmir. Həkim sizin həkimdir, vətənində həmişə sizi gözləyir. O klinikada hər zaman qapısı açıqdır sizlərə. İstədiyiniz ağrınızı, şikayətinizi, narahatçılığınızı, sual, sorğunuzu əlbəttə ki, birbaşa ünvana həkiminizə ünvanlaya bilərsiniz. Və bu əməliyyatı icra edən həkimin əlbəttə ki, sizin bütün suallarınıza yerində cavabı var. Doktor, bir cərrah belə bir fikir demişdi ki, verilişimdə, əgər hansısa xəstənə əməliyyat ediriksə, söhbət cərrahdan gedir, az qala ailə həkiminə çevrilirsən. Sonra o xəstənin istənilən orqanla bağlı bir şikayəti varsa, mütləq ilk sən axtaracaqdır. Həqiqətən mi belə olur? Yəni, bu qədərmi bağlılıq yaranır cərrahla pasiyent arasında? Əlbəttə, biz xəstələri dinləyirik, onların dərdlərini eşidirik, pasiyent şikayət eləyəndə yalnız gözünü şikayət eləmirik, ev problemlərində danışır və haqlı olaraq, çünki evdə o problem həll olunmayana qədər o gözdən heç vaxt 100% razı qalmayacaq, çünki içdə olan onlara açılıq ona onu imkan verməyəcək. Amma pasiyentlər əlbəttə ki, bizim doğmalarımızdır, əzizlərimizdir, onlara qarşı münasibət hər zaman o cürdür, başqa cürdə ola bilməz. Həkim mən düşünürəm ki, insana sağlamlıq, mərhəmət, diqqət verirsə, o doğmadan əzizdir. Doktor, belə deyək də, əgər bir pasiyent qapıdan içəri girirsə, tək xəstəliyi ilə bağlı gəlmir. O gələndə xəstəliyindən başqa da qeyd etdiyiniz kimi, hətta ailə daxili münasibətləri də götürüb gəlir. Misal üçün, niyə həkimə getmədin? Ailəmdə filan hadisə baş vermişdi, ona görə getmədim. Niyə əməliyyat olmayıbsan? Ötən il qızımda belə bir hadisə baş vermişdi, qızımla bağlı, ona görə getmədim. Yəni, gələn xəstə xəstəlikdən başqa da öz həyat hekayəsindən birlikdə gəlir. Bu qədər tab gətirmək çətin olmur ki, yaxud bu qədər enerjini necə alırsınız, doktor? Bilirsiniz, insanları sadəcə sevmək lazımdır. İnsanların hətta pis əməllərə, pis işlərə vadar edən hər zaman bir səbəbləri var. Biz o pisi yaxşıdan kəssək, onlara heç bir şans verməsək, kömək etməsək, onları anlamağa çalışmasaq, onda insanlıq naminə heç nə etmiş olmayacaq bu dünyada. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Baku City Hospitalının həkimi, cərrah-oftalmoloq Leyda Kazımova idi və bir elanı diqqətinizə çatdırmaq istəyirik. Ayaqlarınızda ağrı, şişkinlik, varikoz genişlənmə varsa, ağrısız, kəsiksiz, qansız lazer üsulu ilə uzman ürək-damar cərrahı Arzu Vahidoğlu tərəfindən icbari tibbi sığorta ilə Baku City Hospitalda əməliyyat oluna bilərsiniz. Həkimlə əlaqə saxlamaq üçün 050-742-2233 nömrəsinə zəng etmək olar. Baku City Hospitalda uroloq-androloq Mir Hikmət Qiyasov tərəfindən icbari tibbi sığorta ilə böyrək daşı əməliyyatları tamamilə ödənişsiz icra olunur. Həkimlə əlaqə saxlamaq üçün 050-662-6992 nömrəsinə zəng edə bilərsiniz.
Gastroenterolog hepatolog Türkan Alyarova Baku City Hospitalda qastritlər, refluks xəstəliyi, köp, həzimsizlik, mədə və 12 barmaq bağırsaq xoraları, virus hepatitləri, babasil düyünləri, qıcıqlanmış bağırsaq sindromu da daxil olmaqla bir sıra xəstəliklərin müalicəsi ilə məşğul olur. Həkimlə əlaqə saxlamaq üçün 055 242 1542 nömrəsinə zəng edə bilərsiniz. Artıq verilişimiz sona çatır, geyimə görə isə Voma Butikə təşəkkür edirəm. Mən sizinlə sağollaşıram, efirimiz isə səhiyyə xəbərləri ilə davam edəcək. Eşya ayrıları kifayət qədər böyük olmasına baxmayaraq, onların sancması arının sancması ilə müqayisədə daha az ağrıdır. Bu həşarat heç vaxt səbəbsiz dişləməz və çox dinç hesab olunur. Bu barədə Sinigri Universitetinin eksperti və Instamed Klinikalar Şəbəkəsinin baş həkimi Olga Rublyova məlumat verib. Onun sözlərinə görə eşya ayrıları yalnız həyatları üçün təhlükə hiss etdikdə sancır. Bundan əlavə, onların dişləmələrinə allergik reaksiyalar çox nadirdir. Yüngül şişlik və qızartı bir neçə saat ərzində yox olur. Ekspert həmçinin arı sancması və ağcaqanad dişləmələri zamanı da şişkinlik, qızdırma və hətta digər simptomlar baş verə biləcəyini də deyib. Qeyd edək ki, ən təhlükəli ağcaqanadlar Afrika, Cənubi Şərqi Asiya və Cənubi Amerikada yaşayır. Onlar hər il milyonlarla insanın həyatına son qoyur və planetin ən ölümcül canlılarından biridirlər. Araşdırmalara görə gülmək ürək sağlamlığı üçün faydalıdır və infarkt riskini azaldır. Kardiologiya mütəxəssisi professor doktor Fethi Kılıç Aslan bu sözləri ilə gülməyin əhəmiyyətini vurğulayıb. Gülmək infarkt riskini azaldır, enerji verir və tək bədənimiz üçün deyil, həm də ruhumuz üçün faydalıdır. Araşdırmalar infarkt keçirmiş insanların daha az güldüyünü aşkar edib. Qeyd edək ki, Yaponiyanın bir şəhərində sırf infarkt riskindən qorunmaq üçün gündə bir dəfə gülmək məcburi edilib. Beyin sağlamlığı ümumi sağlamlıq üçün çox vacibdir. Pəhrizinizə müəyyən maddələr daxil etmək yaddaşı və diqqəti yaxşılaşdırır. Bu 6 qida beynimizin hər gün daha yaxşı işləməsinə kömək eləyir. Qara gilə beynin qocalma prosesini yavaşladır. Yağlı balıqlar tərkibində olan omega 3 yağ turşuları yaddaş, beyin və sinir hüceyrələrinin inkişafı üçün çox vacibdir. Onlar beyni stresdən qorumağa kömək edir. Fındıq və toxumlar, xüsusilə qoz, badam, kətan toxumu və çiya toxumu beyni dəstəkləyən qida maddələrinin böyük qaynaqlarıdır. Tünd şokolad beyin funksiyalarını yaxşılaşdırmağa kömək eləyir. İspanaq, kələm və brokoli də daxil olmaqla yaşıl yarpaqlı tərəvəzlər, beta-karoten, lütein, K vitamini və folat kimi beyni gücləndirən qidalarla zəngindir. Beyin hüceyrələrində sıx şəkildə yığılmış yağ növlərinin sintezi üçün çox vacibdir. Zəncəfil isə əhval-ruhiyyəni yaxşılaşdırdığı, yeni beyin hüceyrələrinin inkişafını stimullaşdırdığı və yaddaşı artırdığı sübut edilib. Sponsor: Baku City Hospital. Sponsor: Uzman ürək-damar cərrahı Arzu Vahidoğlu.